Dilara, bilirik ki sənin ümumiyyətlə vokal bir səsin var. Bəli, opera təhsili almışsan və çox istəyərdim ki... Gəl, bundan danış, Dilara xanım, bundan danış. Çox istəyərdim ki, opera təhsilinin bir balaca nümunəsini burada da nümayiş etdirəsən. Mikrofonu ara, bax. Rəs, olur mikrofonu. Buyurun, ifa eləyim. Ay, sağ ol, bir səsir, ay, sağ ol. Ürəyindən nə keçir? İndi yadıma düşsə, aha. Qarmayın, biraz qarmayın. L'amour femme faut de bourrim N'a jamais j'ai connu les lois Si tu n'aimais mes poids, je t'aime Si je t'aimais, prends garde de toi Si tu j'aimais mes poids Si tu j'aimais mes poids, je t'aime Si tu je t'aime, si je t'aime, prends garde de toi. Çok sağ ol. Çok güzel idi, çok. Çok sağ ol, basit. Mənası nasıl ne demeydi? Jötem. Jötem severim, severim. Ha, severim. Orada Carmen'di, yani vurulmuştu bir Carmen'e ve Carmen de özünü orada göstermişti ki ne kadar bana vurulsam ama yine de. Yine de ne? Yine de sual işaretinde kaldı. Yani yine de Carmen özünü biraz yaxşı aparmadı orada. Danışmayaxdı. Carmen yüreğini sındırdı. Carmen'e əsəbləşib deyib de, sevirəm. Carmen özü deyib ki, sen beni sevmezsin. Sev yani.